şuraya şun bıraktın ha? Ha işte. Öyle selam versen ama. Mela selam versen. Ha bir sattım ama kuşa tutmak için sen ne kadar da çalmış ha? Evet geri ha geri ha. Ha Şefize olan kalan bir damza oğlum var. Cum vurur tepe. Bu koy bak şu adı ikiz. Burada kal söz ha. Burada? Yo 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 burada kalmış. Gel gel. Gel. Harda kalmış ha. Ha gel gel gel. Ha deli. Yo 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 gel gel. Ha ha. Yine ne angırsan eşecek kimi ha? Konum konuşsan sesinden yatan bre bala ne kışkırsan ha? Ha lala görüm sen o Şirmanmet Hüseyin kulu var ya senin maman oğlu. Gelip bana deyir ki siz burada kalsınız. 50 defa ben buna demişim ki biz burada kalmıyoruz. Çünkü bana deyir ki burada kalsınız. Ha. Bəs harda kalır? Harda kalır be? Bəs harba burada kalır da biz? Harda kalır bəs? Sen de lan bize vur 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 bizi. Aa ne bir sen bak kadının gel bu kapıya bu Səfizə gelmeye koydu kapının dalında. Əzal bəy yine de ses çıktı burada. Bu kim Məmməd Hüseynqulu? Aa ben de sen aldım yani yorulam e. Ne yapıyorsun sen orada? Aa Cibelek sen canım gel başına dönelim bu kapıya işte. Ulan bu kapıya çıldala da. Gel gel. Aa, ay kız. Ay onu niye koymuşsan kapının dalında? Aa, ay sen ne bak adam olasana. Aa gel mama oğlu gel. Aa bak aç ağır kapıya. Aa lala. Bana bak. Sen o maman oğlu var ha. Mənə səfilcə deyil. Özü məndən betər səfilcədir. Hə qapını dalın bağlamışam. Gəlsin də, gəlsin də. Məndir, məndir. Gəlsin də. Bu qapı açılıymış. Ha, bu qapı açılıymış. Mən necə qabaradırmışsınız? Ha, məndə başqalı, məndə başqasıydı. Mamamın şəftiyle gələrdi. Su kimi dəlilərlə, səfilərlə yaşayan. Buna bakalım, səfiyə bak. Sizinlə yaşayacağım, məndə başqalmadı. Ört qapı. Ha, mam oğlu, hoş geldin sen ha. Hoş geldin sen ha, mam oğlu. Ay, gel abi, gel abi. Ay, mama oğlu, hoş gəlmisən, səfala gətmisən. Nə əcəb sən Allah, hardan gəlirsən belə? A, nəbi, açıq utanmam dedi nəqə. Nə var ha, dədəm öydən qoydu. Va görə, mən buraba sizin başa dönürəm, mənə də bu evdə bir də balaca otaq verin. Qalım da, mən ağlım zadım başımdadır, bir ağda var edirəm şəftim, aman şəftisi giymişim. Əslində, mən ağlım başımdan çıxıb, prosto dədəm qoyduydu da, tələm-tələsi gələ bu şəftisi giyindim, çıxdım qırağa. Mə bir də burada yer verin, yatım da, yəni bir də yatmağım var da, mən nə var? Ha, mam oğlu, sən bilirsən ki, mən sənin xətrinə qədər çox istəyirəm. Başım, gözüm üstə sənin yerim var. Evə qalanda amma, valla bizim də bir çıxılı evimiz var da, nə boy da evdir ki, cəmi 3 otaqlı evdir, 3-cə dənə otaq var. Onda birində bu yetimçə qalır, birində bu dıbırtdaq qalır, birində də mən qalıram. Mama oğlu, indi mən sənə harada yer verim, qurban olum, mən döyrəm sənsən, sən döyrsən mənə, mən döyrəm sənsən. Aa, nəbi, yekə kişisən ha, 3 də ayrı otaqda qalıram nədə ha? Aa, cəbi, gəl bura görüm. Cəhənnəm, səyid olsa, səfid olsa, səydəş də olsa, yataram bununla, nə olacaq? Cəhənnəm də. Mədir, mədir. Düz deyir, düz deyir, hə? Düz deyir, lələ. Mən, düz deyir, onu orada qapıda arxasında qoyduğuma görə çox qürur sudurum. Mən bir də ondan bir otaqda qala bilmədəm. Şu, mən bu, mən bu, əlam, əlam. Hə, qurban olum sən. Sən başım xarabdır, dəlisən, mən səni ağıllı bir oğlan bilirdim. Ə, bununla bir otaqda qalmaq nə də? Ə, mən bununla bir otaqda qalmıram, sən bununla bir otaqda nə tər qalaqsan? Am oğlu, mənə deyirəm, mənə deyirəm. Hə? Hə. Ay, tov, o da düzdürsən, bir də gördüm bu gecə səfiz, səydərək, durdu saat 3-də, 4-də atalar sözlər, gic-gic, mənasız, dəxtiz-dəxtiz sözlər işlədi. Cəhənnəm, mına yatım, dənə əbi ilə yatım, bir də yer verin, dənə yatım, nə olub, ha? Ay, am oğlu, elə deyil, Şımıhıqı nə də? Ə, bunun adını deyəndə mən yorulam. Şirməmməd Hüseynqulu. Ona görə adım bir damca qısa. Köpək oğlum, amam oğlunun adına lağ eləmə. Ha, onun adı müqəddəsdir, Şirməmməd Hüseynqulu. Hə, hə. Hə. Ə, mən sənin arvadınız adına mənə yatsam, yer ged özümə yatmağa yer tap. A, bu nə adamda, bu nə danışıra, bu nə dillərdə? Ay, sənin də yatmaram heç, hə? Bir də gördün, gecə saat 3-də, 4-də mənə durursan ki, mənə tualetə apar. Burada da nəm tualet hardadır. A, nəbi, sənin yataqda, hə, day? Day, sənin yataqda bir də döşək atar o yerə, kimimiz yatar o da, nə qayraqda? Ha, mam oğlu,
Düz deyirsən. Sən bu lələ ilə bir yerdə. Lələ yat bunun. Sizinki tutar. Hə, deyəm də qabzına gələn danışma. Ha, hə, mama oğlu, sən başın xarabdır. Dəli sən nəsən? Əsən internetə girmirsənmi? Sən xəbərlərə baxmırsanmı? Hə, o axırıncı çıxan videodan xəbərin var əsənə. Hə, istəyirsən bizim də adımıza eləncinə söz çıxartsınlar, hə? Çox çölə nə dedilər, nə tədir də orada. Bilmirəm, mən bilmirəm, mən bilmirəm. Çatda kəsaydə bir abır ol, ağa. Yer göd, mən burada yoxdur. Mən 3 dənə otağım var, yatmağa yer yoxdur. Yer yoxdur, yatmağa. Düz desən, düz desən, atalar burada yaxşı deyib. Evdə qalıb biabır olmaqdansa, kənddə biabır olmaq daha yaxşıdır. Hə, hə, mən bir dəfə. Eşitdin ha? Ay, eşitdim, eşitdim, məqni. Ya, sal, o hansı ata deyib ha? O nə abırsız atadır? Elə atalar söz olur ha. A, nəbi, sən başa dönüm. Mə bir də yer elə. Evin küncündə, qonasında bir də döşək at orada. Döşək yoxsa ədyal səriyəri orada yatıb. Ha, bu quşları saxlamağa yer tapsan, bir də Mam oğlum var, o abi de yer tapamırsan siz. Aa, dayan ha, dayan ha, kuşlarla nəşim var ha, kuşlarla nəşim var. Kuşlar mənim de eşittin, kuşların adını çəkmə. Sən, yoksa... onların gəl bu boyda beyni var, uğraşdı sənin beyninin adını yoxdur. Hə, haydi, bizim pazar yoxdur. Oraya bir dənə döşə ata, ışıq da çəkər, yatsın qalsın orada. Həyətin işiniz adını gördürə, zeybin zad atdıraq, şans adada o geçsin də. Mən də canım qursusunda da almışdım. Sən də özbə görə çalışsan, ə köpək. Amma oğlu, mən fikirləşdim, sən bir yer taparıq. Bir yer taparıq, narahat olma. Sən qoymarıq çöldə qalasan, ə, sən mənim mamam oğlusan. Qoymarıq sən çöldə qalmağa, bir şey fikirləşərik. Allah köməyin olsun, ay nəbi. Sizə xadimə lazımmış, Allah məni yetirib də su üçün. Aa, mamam oğlu, sənin işin düzəldi, sənin işin düzəldi. Elə sən bura layiqsən, buran layiqsən, narahat olma. Hə, dur gəl, dur gəl bura. Quşlar var, quşlar var. Özün belə, heç Gəl. Mama oğlu, saxla, bunu saxla. Saxla, ehtiyatlı ol, bundan ehtiyatlı ol, bundan ehtiyatlı ol. İç qadan alalım, iç. Aa, nə varsa, nə dəli? Ay, tamam da su verəm, görüm, sən su içirəm buna. Ay, git, elə su içəcə, bura özü içəcək də. Hə, bunlar çox içirə, bunlar çox içir. Mən qədərim bilirəm, narahat olma, bunlar öz verəndə biz hanı ağarır. Bunun bax, əsas, bu kitabları da oxuya verirsən, Azım, sən gedək dənniyyətdə, gedək quşlar dənniyyət, gəl, gəl. Sən də bir quş, hə, nə olar? Sən də su da bənə verərsən mənəsə. Əbi, doyub, ey, doyub. Ala bunu bırax, ala bunu bırax. Gəl, gəl, gəl. Ana almi, diri dərddir də, diri dərddir. Allah heç kimə belə dərd verməsin. Anam yadgardır, yoxsa daldan təpəsinə bir dənə daş qoyasan, elə orada da qaladır. Onun lib yeminə, onun bidinə. Aydın. Bu əvvəl belə döldü, sən bunu şapitunlə bələ-bələ eləmsən. Qaldırırsan, tullisən, qaldırırsan, tullisən. Də yedə bu tədə-tədə sözlər öyrəndi. Sənin nə?